Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Sizə bugün Zabrat qəsəbəsində 118 saylı avtobus yoluna təxminən 50-60 metr məsafədə olan həyət evini təqdim eləmək istəyirəm. Ev tam olaraq 2,5 sotda yerdən 7 daş kürsüdə tikilib. Evin həyəti tam daşlarla döşənilib. Yarı hissəsi əkin üçün sahə saxlanılıb. Meyvə ağacları, gül çiçəyi əkilib. Evin yanından ətrafına, arxasına fırlanmaq üçün yer qoyulub. Padvala və çardağa girişi var. Hər tərəfi yaşayış sahəsidir. Ev dört tərəfdən də qoşa daşla tikilib. Bu koridor hissəsidir. İstilik sistemi kombidir. Bu evin mətbəxidir. Evin ümumi sahəsi 105 kvadrat metrdir. Bu evin zalıdır. Tikinti zamanı keyfiyyətli materiallarla tikilib. Xüsusi zövqlə dizayn edilmiş evdir. Evin polları laklıdır. Otaqların hamısının aboylarına qədər vurulub. Qiyməti 57.000 manatdır. Qaz, su, ışıq, daimidir, hər bir şəraiti var. Buradan Köroğlu'ya cəmi 15-20 dəqiqəlik yol var. Yəni şəhərə yaxın bir yer. Hörmətli izləyicilər, evlə bağlı əlavə sualınız varsa, aşağıda qeyd etdiyim nömrə ilə əlaqə saxlayın. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm. Bir daha qeyd etmək istəyirəm. Evin qiyməti 57.000 manatdır. Real alıcı ilə qiymətdə razılaşmaq mümkündür.